Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. İran hükümetinin tətbiq etdiyi məcburi hicaba karşı etiraz aksiyalarına koşulan iki gənc kadının ölümüyle bağlı yeni fakt açıqlanıb. Oxu24.com haber verir ki, Təbrizli Aysan Mədənpərəst ve Məzəndaranın Nuşehir şəhərindən olan Nənanə Kiyanın İran hükümetinin memurları tarafından öldürüldüğü təsdiq edilib. Aysan Mədənpərəst həbs edildikdən sonra memurlar tərəfindən döyülərək aldığı ağır xəsarətlər nəticəsində ölüb. Təhlükəsizlik memurları Aysanın ailəsinə təzyiq göstərib və onun ölümünün təbii şəkildə baş verdiyi barədə məcburi açıqlama vermələrini istəyib. Nənanə Kiya isə sentyabrın 23-cü axşam saatlarında No şəhərində keçirilən dinç aksiyata xüsusi təyinatlı qüvvələrinin açdığı ateş nəticəsində həyatını itirib. Allah rəhmət eləsin.